Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Bakıda sürücü avtobusu idare ederken telefonda kinoya bakıp, hatta bazı hallarda dikkatini tamamıyla həmin videoya yönlendirip, Baku Veysin məlumatına görə bununla bağlı görüntüləri Xəzər TV-nin WhatsApp nömrəsinə göndərən sərnişin iddia edir ki, sürücü yol boyu telefonda film izləyib. Məlumata görə görüntülər oktyabrın 15-i paytaxtda 71 saylı marşrut xətti üzrə hərəkətdə olan avtobusda lentə alınıb. Sərnişin və sürücülər bu formada nəqliyyat vasitəsini idarə etməyin çox təhlükəli olduğunu deyiblər. Məsələ ilə bağlı söz gedən xəttin avto dəstə rəisi Natiq Rüstəmov bildirib ki, bugün həmin sürücü şirkətə dəvət edilib və onun barəsində müvafiq tədbirlər görülüb. Bakı Nəqliyyat Agentliyindən isə bildirildi ki, söz gedən xəttin müvəqqəti istismarçısı agentliyə dəvət edilib. Məlum hadisə ilə bağlı onlara sərt xəbərdarlıq edilib.